Men Men Ben bir şey demek istiyorum. Siz ümumiyyətlə bizi dolanmışsınız. Mən elə gəlir ki, bugünə qədər də mən burada yersiz hərəkət eləməmişəm, yersiz bir ifadə işlətməmişəm və tam məsuliyyətimlə də sözü oraya yazmışam. Və xatırlayırsınızsa, mən demişdim ki, zamanımız gəlmək. Əgər sağdırsa, hardadır? İnşallah ki, elə mən bir dənə xəbər gözləyirəm. Mən onun etibarlı mənbələrdən almışam o məlumatı. İnşallah ki, çox az bir şey qalır. Ola bilsin bugün məlumat gəldi, ola bilsin indi bilmirəm. Doğrusunu Allah bilir. Amma sağ olması... Amma ora yazıldı, mən şokdayam, mənim gözlərim belə qaldı. Amma gözüm Annanın üstündə idi, Annada heç bir dəyişiklik görmədim. Qoy siz deyin, mən səhv edirəmsə, bax burada tamaşaçı kimi oturan xanımlar desin. İnsanlar, mən sizə əziz tamaşaçılarım, məni seyriləyən insanlar, bu bizimlə sənin daimi tamaşaçıları, baxan insanlar, bəlkə deyə bilərsiniz ki, Zaur Sadı xəbərini işitdi, heç reaksiyası olmadı, oxbanmadı, düşmədi, biraz ay, huy, doğrudan sağdır, nə danışırsınız, emosiyalarını göstərmədi. Bilirsiniz, bu kimi ifadələri biz burada o qədər işitmişik ki, mən Zümrüdü gördüm deyənlər nə qədər olubdu? Mən artıq real gözümlə Zümrüdü görməsəm belə, və belə, canlı görməsəm, onun sağ olmağını, istər Allah nəşini... nəsib eləsin, inşallah ki, bu kameralara həm elə Zümrüd düşsün, həm də o işi törədənlərin qolu qandallanmasın, inşallah biz bu ekrandan görək. Çox az qalıb. Zal müəllim, Rəvanın faktlarına mənim məlumatım yoxdur, doğrusu, amma mənim öz faktlarıma istinadə mən dedim o sağdır. Əgər siz müşahidə eləsəniz, biz... Mən Zümrüdün axtarışına hardasa 60-50 neçənci gündən sonra qoşulmuşam. Və həmin gündən bu günə qədər Zümrüdün axtarışına bağlı müəyyən faktlar olanda 3 nəfərdən başqa heç kəs aqressiv münasibət göstərmir. Mütəmadi olaraq Pərviz, bacısı oğlu və Annanın özü. Və dördüncü isə mən hələlik deyəcəm sizə. Müəyyən verilişin əsasını deyəcəm. Bu üç nəfərdən başqa heç birində aqressiv münasibət yoxdur, xüsusilə Annada. Və mən artıq bugün, dünən biz Göyçayda olduq keçən dəfə, detalları indi siz toxunacaqsınız. Mən o materialı göstərəcəm. O material bir materialdır, Sevinç, yoxsa hissələrə bölmüşsünüz. Mənə hissələri deyin, hansı hissələrdir? Həmin o görüşün detallarını demək istəmirəm. Amma sadəcə olaraq o görüşdən olan təəssüratım, bəzi şübhələrimin təsdiq olunması artıq məndə araşdırmamın, mənim, sizin köməkliyinizlə araşdırmamın nəticəsi... Annanın bir şübhəsi var, o quş tükünün töküldüyü yerlə bağlı. Və biz orada olduq. Oldunuz orada. Tamam, mən sağdır sözü mənim beynimdə bu dəqiqə fırlanır. Əgər sağdırsa, onda deməli bu kiminsə tərəfindən ya azdırılıb, mən üzr istəyirəm, ya azdırılıb haradasa, başını buraxıblar, adamın çox üzr istəyirəm ifadəyə görə. Aparıblar haradasa başını buraxıblar ki, getsin də, huşu başında olmayan adamdır, gedər harada başına nə gələr, gələr. Bir, iki, məqsəd yönlü şəkildə gizlədilib. İkincisi, bəli. Gizlədilib. Hətta saxlanılır, gizlədilməyib, zəhmət, saxlanılır. Kim saxlaya bilər, kim cəsarət eləyə bilər buna? Olsun ki, mən adətən adları gizlətmək mənim təbiətim uyğun deyil. Tamam, yəni kim buna cəsarət eləyə bilər? Axı siz bugün bax bu kəlməni söylədiniz, sabah o insan o qadına qarşı başqa bir şey törətməzmi? Bilər. Sağdır yazdınız, sən yazdın, özünü öldürdün ki, mən yazım ora sağdır və siz də dediniz sağdır. İndi bu adam, o adamın sağ olmamasını sübut eləməkdən ötürü onun başına onu gətirməzmi? Zahar məhəm, bugünkü bizim informasiyamız... Ay, nə gözəl dedin, onu mən də şübhələndim. Zahar məhəm, həmin o, mənim şübhələndim, dörd nəfərin, dördü də eləyə bilər. İndi mən bu Rəvana həmin sualı verirdim ki, sabahlarım o anam başqa nə gözləyə bilər də? Valla. İndi bunlar özlərini... Sabahı deyəndə üzr istəyirəm, əvvəla mən yazdığım an dəqiqəsinə qədər bilinir. Mən bura qədər yazmışam sağdım. Sabahı yazmıram, bürünü yazmıram. Mən bugünü yazmışam sağdım. Sabah onu elə yerə itirərlər ki, sən onu heç o dediyi yerə tapamazsan. O kişi görən adamın məsuliyyətini mən daşımıram. Mən yazdığım sözün məsuliyyətini daşıyıram, Zahar bəy. Mən yazmamışam, o tapılanda sağ tapılacaq. Faktiki dəqiqəsinə qədər sizin efirdə düşdü. Bəli.
o dəqiqəyə qədər zaten ekspertiza deyilən bir şey var. Öldürsələr bile ekspertiziya veriləndə bu vaxtda sağdır, sağdır. Mən ona cavab deyəm. Amma mən buradan səslənmək istəyirəm onu edən insanlara. Mən artıq dərəcədə xahiş eləyirəm sizdən. Mərhəmətli olaq. Əgər sağdırsa, yenə deyirəm, siz mənim başımı artıq qarışıbı hər şeylə, bütün informasiyalarla. Əgər doğrudan da bu insan sağdırsa, əgər siz onu hardasa saxlamısınızsa, lütfən nəzakətli olun, Allahı başınızın üstündə görün. Bu dünya ölüm itim dünyasıdır. Bu dünya haqq, nahaq dünyadır. Allahın qarşısında biri var ki, o sağ tapıla sizin nə qədər güzəşdiniz ola bilər. Ki ən azı bəhanələr də gətirə bilərsiniz ki, heç televizora baxmamışam, aparmışdım, gördüm. Ya heç gətirməsinə, aparıb bir yerə buraxsınlar. Baxın, çox üzr istəyirəm. Yəni insan öldürmək daha ağır cinayətdir, nəinki onu sağ təhvil gətirib vermək. Siz işinizi bəlkə də məsələn biri var adama 10 il, 15 il iş versinlər. Biri də var ki, evində qulluq eləmisən, evində saxlamısan o adamı. Bəlkə annada sabah yalvar, yaxar eləyər, köməklik göstərmisən, aciz vəziyyətdə olub. Hər şey deyə bilərsiniz, onun altından çıxa bilərsiniz. Mən üzr istəyirəm, amma mən kiməsə yol göstərmək istəmirəm. Amma ölümün altından qalxa bilməzsiniz. O ölümün altından heç cürə çıxa bilməzsiniz. Ona görə də özünüzü, cavansınızsa cavanlığınızı, nə bilim orta yaşlısınızsa orta yaşınızı, balalarınızı, doğmalarınızı düşünün və gələcəyi dəmir barmaqlıqlar arasında həyatınızı sürməkdənsə, biri də var ki, kimsə sizə güzəş deyilər ki, anam sağdır, saxlayıbdır, anla çıxar, deyər ki, saxlayıb qapısında 170 gün, qoy məni cəmaat söylesin, yaxşı edib saxlayıbdır, tək anam sağ olsun və sizin məsuliyyətiniz boynunuzdan qalxa bilər. Başa düşürsünüzmü? Ona görə də lütfən artıq hərəkətlər eləməyin. Əgər sağdırsa, mən bunu demək istəyirəm. Hər nə, 170 günün, xeyr, 170 günün maddəsi adam sağdırsa, hər halda adam öldürməyin maddəsindən qat-qat aşağı. Əlbəttə ki, yüngülləşdirici hal kimi o nəzərə alına biləcəkdir və adam özü əgər yaxşılıq eləmək məqsədi ilə, Zahir bəy. Yo, mən də başa düşdünüz ki, nəyə görə bu çıxışımı eləyirəm ki, hər cür ağılda insanlar var, xahiş eləyirəm. Özünüzü və həyatınızı biri var ki, sizə güzəşt oluna bilər, yüngülləşdirilə bilər, deyilmi? Əlbəttə ki, tam etiraf edə bilər və köməklik məqsədi ilə saxlaya bilər. Hələ biz onun məqsədini də aydın deyirik. Bəli, vəkil verilə bilər, deyək ki, mən televiziyaya baxmamışam. Bəli, heç ümumiyyətlə məlumatlı olmamışam. Məlumatlı olmamışam, bir qadındır, gəlib çıxıb evimə, ona qulluq eləmişəm, dərman vermişəm, yetizdirmişəm, ailə üzvlərini tanımamışam. Ən azı siz bununla heç olmasa məsələni tamam başqa bir istiqamətə, məhkəmələr gedə bilər, araşdırmalar gedə bilər, həqiqətlər ortaya çıxana qədər illər lazımdır bəzən. Amma ölüm başqa bir şeydir, lütfən özünüzü oda atmayın. Xahiş edirəm, sakın. Hətta Zahir müəllim, mən demək istəyirəm ki... Ölüm cinayət məcəlləsinin 120-ci maddəsidir, onun da ağırlaşdırıcı halları nəzərdə tutulubdur Zahir bəy. Təbii ki, onunla da ittiham olunacaq, əgər qəst eləsə. Əlbəttə. Qəst eləməsə, yüngülləşdirici halı olacaq. Yəni, sağdırsa, nə gözəl. Ana, sən ananın doğum günü unutmuşdun mu? Mən heç öz ad günümü bilmirəm, hansı aydı. Allah haqqı heç öz ad günümü bilmirəm. Zahir müəllim, paylaşımlarında çox gözəl də paylaşıb, ad da yazılıb, öz doğum gününü əzbər bilir. Ruhiyyə xanım onun doğum gününü əzbər bilir, çünki tədbirlər keçirdiklər dəfələrlə. O hər şeyi də bilir. Mən doğum günümü nə vaxt bilsin ki bu? Səninki yox, sən onun üçün. Siz fikir verirsinizmi? Onlar bizim sözlərimizi. Dedi Ruhiyyə xanım da onun doğum gününü gözəl bilir, dəfələrlə ad günü keçirir. Abalam, eşitmirsiniz, heç Rafiq nə deyir? Yox, yox, təbii bilirəm, doğum gününü ananın bilirəm. Yanvar ayında olubdur, bilir. Amma Anna onu yadda saxlaya bilmir, yazıb oxumağı bilmir. Bir məsələni demək istəyirəm, Zahir bəy. Mən bax, burada deyirəm, Anna nə yazmağı bilir, nə oxumağı bilir. Qəşəy bilirlər, hamısı da əzbər bilir onu, əzbər bilirlər. Zahir müəllim, Ruhiyyə xanım da onun doğum günü gözəl bilir, anasını bilməyə bilər. Amma onun doğum gününü əzbər bilir. Amma bu insan bütün tarixi unudursa, hər şeyi unudursa, nə vaxt getdi, nə vaxt gəldi və mənə özü və bacısı təsəvvür eləyirsiniz, Zahir müəllim. Mən 100 günümü bunun anasının axtarışına verdiyim bacı, Zümrüd xanım qalıb qıraqda, mənə lağ eləyir kənddəki, siz toyuq iyiləndiyini bilmirsiniz, təsəvvür eləyirsiniz, bu da mənə doğa ilə lağ eləyir. Və bu cür təfəkkürlü bir insanlar, anasının ad günü yadda saxlamırsa, ya bunlar ciddi psixi problemli olan insanlardır, ya da qadın sağdır. Rəhmətə getməyib, ölməyib. Ölsəydi onlar xatırlayardı, anardı. Şəkilin böyütüyü, biz gedəndə kravatın üstünə qırmızı lentlər bağladığı kimi şəkili evin qapısından asardılar. Yoxdur heç yerdə. Qadın sağdı, özləri də bilir hardadır. Adam ölməyib sənətə şəkilini asınlar. Ölməyib də. Deyirəm, ölsəydi asardılar. Bir şey deyirəm. Ölməyini də bilmirlər.
Zaur müəllim keçən şəkilin orada asılsaydı, indi deyəcəydi ki, analarını öldürüblər, şəkilini də asıblar. Görürsən, bilirlər. Zaur müəllim çox yaxşı da bilirlər hər şeyi. Ay Rafiq bəy, yox, elə Zaur müəllim bu mənim ehtimallarımdır. O sizin ehtimalınızdır, amma mən bu ehtimallardan razı deyiləm. O doğrudur, haqlısınız. Amma bu mənim ehtimallarım. Zaur müəllim. Ay Rafiq müəllim, mən o şəkili böyütdüb asıb deyirdim, bilirdi anası ölüb ona görə. Qulaq asırsınız. Baxın. Mən dedim də onu. Zaur müəllim, mənim üstümdə mikrofon. Zaur müəllim, siz görürsünüz. Elə indicə onu dedim də mən.